Allah. Salam hörmətli izləyicilər. Gecənin jackpotu Hövsan Media 1-də 7 mərtəbəli binanın 4-cü mərtəbəsində. Şəxsi təmir olunmuş mənzildir. Bütün otaqların aboy sistemi sıfırdan təmir olunub. Qapıdan girən kimi sol tərəfdə qardırob yığma yerimiz var. Qardırobun yerinin arxasında özü hava vermək var ki, hava çəksindi var. Sonra mənzilə daxil olan kimi sağ tərəfdə sanitar qavşağımız yerləşir. Duşuna kimi dəyişilib. Mənzil 7 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Kupçalı mənzildir, dövlət ipotekasına yararlıdır. Bura geniş koridor hissəmiz. Bura mənzilin yataq otağıdır. Burada şəxsi təmir olunub. Bütün otaqların aboyları sıfırdan təmir olunub. Çox səliqəli və təmiz mənzildir. Dövlət ipotekasına yararlıdır. Geniş zal hissəmiz. Bura mətbəx hissəmizdir. Mətbəxin də aboyları hamısı dəyişilib. Bir daha qeyd edirəm, mənzilimiz Hövsan Mida 1 yaşayış kompleksində yerləşir. 7 mərtəbəli binanın 4-cü mərtəbəsi. Mənzil 53 kvadratdır. Dövlət ipotekasına yararlıdır. Hal-hazırda bütün sənədlər qaydasında. Qiymətlə bağlı səhifədə əlaqə nömrələrimiz var. Əlaqə saxlayarsınız inşallah. Ətraflı məlumat verərik. Buyurun inşallah zənglərinizi gözləyirik.